bizə gəlmisiniz. Baş gülimizisiz. Hoş gəlmisiniz. Ya, sizə yenə də sağ olun. Bu uğurlu bir səfərimiz inşallah müzakirə ediləsi məsələlər çoxdur. Əslində nəqliyyat ulaştırma sahəsi həmişə bizim gündəliyimizdə ön sıralarda idi. İkinci Qarabağ savaşından sonra bunun önəmi daha da artdı çünki əvvəlcilərdə birgə həyata keçirdiyimiz layihələrlə yanaşı yeni layihələrdə artıq ə, masa üzərindədir və ə, çox güclü işbirliyi ə, tarixi var bizdə. Əlbəttə ki, bu halların arasında Bakı-Birisi Kars dəmir yolunun birgə inşa edilməsinin xüsusi önəmi var. Bu bildiriş kimi Şərq qoridorunun önəmli hissəsidir və ə, ə, son illər bu koridor yolu ilə ə, yüklərin həcmi də artır. Ancaq ikinci Qarabağ müharibəsindən sonra yeni bir koridor üzərində biz çalışırıq. Zəngəzur koridoru artıq beyinə qaq. Müstəbiddə də bunun adı artıq təsbit edildi. Məhz Zəngəzur koridoru kimi və bu da Türkiyə ilə Azərbaycan arasında yeni bir bağlantır. təmin edəcək. Bildirin sistemi müharibədən sonra ilk mərhələdə ə, Ermənistan bu məsələ ilə bağlı öz etirazını bildirmişdir. Ancaq son vaxtlar ə, mənə məlumat verilir ki, Ermənistan tərəfi də artıq ə, bu koridorun qaçılmaz olması ilə bağlı məsələləri düzgün təhlil edir. Və bilirik ki, indi üçtərəfli çərçivədə müzakirə aparılır. Azərbaycan, Rusiya, Ermənistan baş nazirlərinin məmələri səviyyəsində iki qrup çərçivəsində bu məsələ müzakirə edilir və yaxşı nəticələr də var. Biz ə, artıq azad edilmiş torpaqlarda Qoradizdən Ermənistan sərhədinə qədər dəmir yolunun çəkilişinə start verdik. Və əminəm ki, yaxın 2 il, bəlkə 2,5 il ərzində o dəmir yolu tam istismara veriləcəkdir. Naxçıvan dəmir yolunun böyük hissəsi fəaliyyətdədir və çatışmayan hissə də inşa ediləcək. Bütün təlimatlar verildi və Ermənistan ərazisində Zəngəzur koridorunun önəmli hissəsi inşai edilməlidir. Beləliklə yeni bir koridor açılacaq və Türkiyə-Azərbaycan arasında bu bağlantı daha da möhkəmləcəktir. Bütün digər məsələlər də var, dostlar ki, sizsiz həmkarlığımız müzakirə edəcəksiniz. Dövlükdə deyə bilərəm ki, bu sahə həm Türkiyə üçün, həm Azərbaycan üçün çox, çox böyük əhəmiyyət daşıyır sağlarımızı bir-birindən bağlayan sahədir və əminəm ki, səhər çərçivəsində bütün gündəlikdə olan məsələlər müzakirə olunacaq və qərarlar qəbul olunacaq. Bir də hoş gəlmisiniz. Təşəkkür edirəm sağ ol. Bizləri qəbul etdiyiniz üçün təkrar təşəkkür edirəm. Eee, sayın cumar başkanımızın da sizlərə çox-çox salamı var. Sağ olun. Dün Çamlıca Kulesi'nin açılışını yapmıştık, orada beraberdik. Biliyorsunuz Çamlıca Kulesi'nde Azerbaycan bayrağını dalgalandırmıştık. Türkiye'de çok büyük yankı bulmuştu bütün dünyada. Evet. Çok güzel olmuştu. Her zaman can, dost, Azerbaycan bizim kardeşimiz, bizim toprağımız. Sizin başarılarınızı bizim başarılarımız olarak gördük. İnşallah bundan sonra da Sayın Cumhurbaşkanımız ve zat ailelerinizin liderliğinde hep beraber dost olarak bütün dünyaya sesimizi duyacağız inşallah. Biz kardeşlerimiz bize gelmişlerdi, konuşmuştuk zaten projelerimizi. İnşallah o mimaride sizin de talimatlarınız doğrultusunda bütün projelerimizi inşallah bir bir yapacağız. Yarın da şantiyelere gidip bizim iş adamlarının yaptığı işleri de kontrol edeceğiz. Onların da işleri hızlandırılması ve düzgün şekilde yapılması doğrultusunda onlara da talimatlarımızı vereceğiz. İnşallah bu birlikteliğimiz bir elbet devam edecek inşallah. Biz de demir yolu konusunda da çalışıyoruz. Cumhurbaşkanımızla bilgilerimizi verdik. Özellikle Naçıvan Kars arasındaki Kars Aralık Deniz arasında projelerimizi bitirmiştik. İnşallah onlar da bir program dahilinde başlayıp bu demir yolu Nahçıvan üzerinde yeni bir koridorun inşasını inşallah hep birlikte faaliyete geçireceğiz. Arkadaşlarımızla toplantılarımızı yapacağız inşallah kardeşlerimiz. Onların işi bizim işimiz. Hep beraber inşallah el birliğiyle güzel işleri imza atacağız inşallah. orijinal Türk malı. Çok teşekkür ederim. Aa. Aa, bu barış penceri. Evet, evet, Onun için gerekli ama. barış, barış için de gerekli. Bir barış olsun. Onu görünce geliyorlar. Salve. Precisa de é salve.